Mən Bakı 2015 Avropa oyunlarında könüllü kimi xidmət eləmişəm və ondan sonra İslam oyunları, digər oyunlarda və orada bizim çoxlu necə deyək, könüllərimiz vardı ermənilərlə. Ermənilər də gəlmiş, məlumdur həmin oyunlar vaxtı. Və onların təhlükəsizliyində hər hansı problem oldu. Onlar nəzər alsaq ki, daha kiçik idmançılar, daha tanınmayan idmançılardır, məşhur deyillər. Onların təhlükəsizliyində hər hansı problem oldu. Mən bildiyim qədərilə onlara Azərbaycanın ən gözəl yerlərində, Bakının ən gözəl yerlərində VIP otaqlar, bütün təhlükəsizliyi ən son şəkildə, ən son səviyyədə təmin olundu. Onlar hətta salona çıxarkən azərkeşlər tərəfindən ya da başqa tərəfindən bir şey gəlməsin deyənə əllərindən gələn etdi. Bizim könüllərin bunu necə etdiyini gördüm. Bunun da hamısının səbəbi oydu ki, biz Azərbaycana gələn qonaqları qonaq olduğu üçün qarşılayırıq gözəl şəkildə. Yəni onsuz da biz qonaqpərvər insanıq. Yəni gəlsə ona güya heç kim heç nə eləməyəcək. Sadəcə olaraq baxışlardan hiss eləyə bilər ki, hamı nifrətlə baxır. Gəlsin, yəni qonaqpərvər insanlar da Azərbaycan qonaqpərvər insanlar. Müharibə ayrı, bu ayrı. Yəni. Gəlməsini istəyərdim deməyək, amma gəlməsində məncə bir problem olmazdı. Çünki bizdə onlara qarşı çox da böyük, yəni mənfi bir hadisə baş verməzdi mənim fikrimcə. Yəni, Azərbaycan multikultural dövlət olduğuna görə məncə normal qarşılardı. Burada pis bir şey yoxdur. Hər halda istənilməz axı gəlsin. Normal Azərbaycanlı kimi əlbəttə heç kim istəməz o gəlsin. Erməninin Azərbaycana gəlməsini yaxşı hesab eləmirəm. Yəni. Çünki erməni bizim düşmənimizdir birinci növbədə. İstəmirəm yəni. Ən azından biz vətənpərvər xalqıq. Yəni, mən bilirəm ki, yəni, böyük bir narahatçılıq yaşanardı ən azından. Hava limanında və ya başqa yerlərdə. Yəni, bu insanlar arasında nəsə təşviş yarada bilərdi. Onun üçün yəni, məncə daxili sabitliyi pozardı. Erməni belə rahat hərəkət edə bilməz ən azından. Temmuldəki ona yəni düşmən olan bir torpaqda da. Nə qədər belə verilir, belə deyək, tədbirlər keçirilibdir. O tədbirlərdə erməni olmasın, kim olmasın, nasıl olmayaraq, Azərbaycan dövləti hamısının təhlükəsizliyini təmin edibdir. Yaxşı olardı ki, bunlar bundan siyasi məqsəd üçün istifadə eləməyərdilər.